Cimi adlı kəndin sorağıyla yola çıxan Ənənə Boğçası Böyük Qafqazın min illik yurt yerində. Ənənə Boğçası Cimidə. Təhlükəli yollardan. İlişdi. Buz bağlamış çaylardan. Qarlı aşırımlardan keçib dünyanın ən heyrətamiz möcüzəsi ilə rastlaşdıq. Burada Allah'ın yarattığı möcüzə ondan ibarət ki, görün. Çayın səviyyəsindən aşağı olaraq isti su çıxır. Ekstrem. Bilim. Qorxu. Gedə bilmirik. Həyəcan dolu bir səfər. Qaldım buzun içində. Qafqaz əsiri və ya Leylanın macəraları. Ənənə Boğçası. Şənbə günü saat 14-də. Xəzərdə.